Başlamaq istərdim Azərbaycan qəzetindən. Azərbaycan qəzetinin ön səhifəsində elə dövlət başçısının ötən günlərdə Qırğızıstana təşkil olunmuş, baş tutmuş səfəri barədə manşetdə burada şəkilləri yerləşdirilib. Digər səhifəyə biz nəzər salanda görürük ki, Heydər Əliyevin xatirəsinə dərin ehtiram Bişkekdə Heydər Əliyev adına məktəb, gimnaziya, təhsil, tərbiyə kompleksinin açılışı olub. Və həmin açılış mərasimində Azərbaycan Prezidenti İlham Əliyev və Qırğız Respublikasının Prezidenti Sadır Japarov da iştirak ediblər. Qırğızıstanda bu məktəbin açılışı iki tərəfli münasibətlərdə əlamətlər hadisədir və bizim xalqların möhkəm dostluğuna ölkələrimiz arasında əsası beynəlxalq miqyaslı tarixi şəxsiyyət Azərbaycanın ümummilli lideri hörmətli Heydər Əlirzəoğlu Əliyev tərəfindən qoyulmuş strateji əməkdaşlığa dəlalət edir deyə Qırğız Respublikasının prezidenti vurğulayıb. Daha sonra Heydər Əliyevin xatirəsinə dərin ehtiram olaraq burada həmin məktəbin açılışından fotolar nümayiş olunur. Digər səhifələrə nəzər salsaq, Bişkekdə həmçinin Nizami Gəncəvi adına məktəbin açılışı olub. Daha sonra mədəni proqramda iştirak ediblər. Bişkek Təbiət Parkında mədəni proqram təşkil olunub və bununla da səfər başa çatıb. Amma Qırğızıstan səfərindən sonra dövlət başçısı Qazaxıstana səfərə gedib və Qazaxıstanda Asiyada qarşılıqlı fəaliyyət etimad tədbirləri üzrə müşavirənin 6-cı zirvə toplantısında və MDB dövlət başçılarının iclaslarında iştirak etmək üçün yəni bu ora səfər edib dövlət başçısı. Daha sonra elə Qazaxıstana səfəri çərçivəsində Prezident İlham Əliyev Pakistan başnaziri ilə görüşüb və ümumiyyətlə bilirik ki, Pakistan hər zaman Azərbaycanı dəstəkləyib və burada da Prezident İlham Əliyev Pakistana səfər etmək niyyətində olduğunu bildirib və həmçinin də baş nazir Şahbaz Şərifi ölkəmizə səfərə dəvət edib. Digər səhifələrə nəzər salsaq, biz burada yenə də görürük ki, tarixin ən qüdrətli Azərbaycanının və möhtəşəm zəfərin müəllifi, dövlət başı müstəqil siyasət yeritmək qüdrəti, milli ideologiyanın əsas təməl prinsipi müstəqil dövlətçilik kursudur. Belə bir başlıqlı bir məqalə var və Heydər Əliyev ili çərçivəsində nəzərdə tutulacaq tədbirlər, ümumiyyətlə Heydər Əliyev ilinin əhəmiyyəti barədə də bilirik ki, 2023-cü il ölkəmizdə Heydər Əliyev ili kimi qeyd olunacaq və bu ilin əhəmiyyəti barədə böyük bir məqalə var. Bütün bunlarla siz Azərbaycan qəzetində tanış ola bilərsiniz. Buyur, Rəvan. Və bir də biz çayımızı qoymuşuq qarşımıza, sosial şəbəkəni yox, qəzetləri oxuyuruqsa, elə onlardan biri olan Xalq Cəbhəsi haqda. Elə istərdim, ən son məlumatları çatdırlar, görək burada nələr yazılıb. Belə düz manşet belə bir başlıq verilib, əcdadlarımızın vəsiyyəti. Biz uzun illərdir Türk dövlətləri arasında olan münasibətlərin yaxşı səviyyədə olduğunu görürdük, amma son illərdə bu münasibətlər Azərbaycan da elə başda olmaqdan daha da irəli inkişaf etdirilir və elə onunla bağlı olaraq belə gözəl bir başlıqla manşetdə xəbər var qarşımızda yazılıb. Son ilin ərzində Azərbaycan Prezidentinin qardaş Türk dövlətlər liderləri ilə keçirdiyi görüşlərdə qarşılıqlı əlaqələrin strateji müttəfiqliyi müstəfiqisində yüksəldilməsi və digər mühüm məsələlərin sənədlərin imzalanmasından sonra verilən bəyanatlarda əsas məsələ əcdadlarımızın vəsiyyəti sözünün deyilməsi, elə Türk dövlətlərinin öz tarixi ənənələrinə uyğun olaraq yenidən birləşməsinə, yenidən güclənməsinə gətirir. Əlbəttə, bu hər birimizin də gördüyü bir şahid olduğu bir mənzərədir və bundan yol alaraq davam edirik. Cənab Prezident İlham Əliyev elə ötən gün Qırğızıstanda Heydər Əliyev, ulu öndərimiz Heydər Əliyevin adına olan məktəbin açılışında iştirak edib, orada belə bir fikirlə çıxış edib ki, bilik, təhsil bu o yoldur ki, sizə cəmiyyətdə layiqli yer tutmaq və dövlətinizin möhkəmləndirilməsinə töhfə vermək fürsəti yaradır və cənab prezident Qırğızıstan prezidentinə bununla bağlı öz təşəkkürünü bildirib və təşəkkür də deyilir ki, Azərbaycanın görkəmli oğlu Heydər Əliyevin adının bu məktəbə verilməsi qərarına görə təşəkkürümü bildirmək istərdim. Bu, Bişkekin ən böyük məktəblərindən biridir və ondan başqa Nizami Gəncəvi adına məktəbin açılışı da məhz elə iki dövlət arasında olan münasibətlərin, mədəni əlaqələrin inkişafından xəbər verir. Daha sonra BMT böyük qaydışa töhfə verməyə hazırdır. Bildiyimiz kimi artıq Azərbaycanın işğaldan azad olunmuş ərazilərində sürətləndirilmiş şəkildə inkişaf prosesi gedir.
gedir və biz bunun da şahidi və elə bundan əlaqədar olaraq BMT də bu qayıdışa öz töhfəsini vermək istəyir. Artıq dünya ölkələrindən də bundan bağlı çox gözəl reaksiyalar gəlir. Əsas məsələ həmin torpaqlarımızın minalardan təmizlənməsidir və burada da Ermənistan o xəritələri bizə təqdim etməlidir ki, sülhə təkan versin və bu Xalq Cəbhəsi qəzetində yazılanlar idi. Böyük qayıdış planı uğurla həyata keçirilir və beləliklə Xalq Cəbhəsində də bu xəbərlərlə tanış ola bilərsiniz. Digər qəzet 25-ci qəzetdir və elə qəzetin manşetində də görürük ki, Amerika Birləşmiş Ştatlarındakı səfirliyimizin avtomobilinə atəş açılıb və qəzetin 4-cü səhifəsinə nəzər saldıqda görürük ki, oktyabrın 10-undan 11-inə keçən gecə Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı səfirliyinin xidməti avtomobilinə atəş açılıb və məsələ ilə əlaqədar Amerika Birləşmiş Ştatlarının müvəqqəti işlər vəkili oktyabrın 12-sində Azərbaycan Xarici İşlər Nazirliyinə çağırılıb və baş vermiş hadisə ilə bağlı ciddi narahatlığımız və narazılığımız ifadə edilib və Azərbaycan diplomatik nümayəndəliyinin təhlükəsizliyinin təmin edilməsi tələbi qarşı tərəfin diqqətinə çatdırılıb. Yeri gəlmişkən bununla bağlı bizim irəliyən dəqiqələrimizdə qonağımız da olacaq, mövzunu müzakirə edəcək. Digər bir xəbər isə Gəncə terroru ilə tapşırıq verənlər və icra edənlər müəyyən olunub başlıqlı bir qısa bir xəbərdir. Burada Baş Prokuror Kəmran Əliyev bu barədə məlumat verib ötən gün jurnalistlərə. Daha sonra digər səhifələrə nəzər salsaq, biz artıq veriliş əsnasında da məlumat verdik jurnalistlərə, reyestrdə olmayan jurnalistlər artıq fəaliyyətləri ilə bağlı heç bir məhdudiyyət olmayacaq. Yəni, bu barədə məlumat vermişdik və Media və Mətbuat Şurası arasında əməkdaşlıq memorandumunda imzalandı. Digər səhifələrə nəzər saldıqda biz görürük burada Azərbaycanda yod qıtlığı aradan qaldırılıb. Son zamanlar apteklərdə müşahidə olunan yod qıtlığı aradan qaldırılır yazılır 525-ci qəzetdə. Yodun ithalı üçün ithalçı şirkət tərəfindən müraciət sentyabr ayının sonunda qeydə alınıb və bu onu deməyə əsas verir ki, yod problemi aradan qalxır. Buyur, nə var? Və mən indi Şərq qəzetindən danışacağım. Şərq qəzetinin manşetində nələr yazılıb ona bir diqqət yetirək. Erməni hərbiçiləri Azərbaycan ərazilərindən tam çıxarılmayıb. Bunu Ceyhun Bayramov deyib Azərbaycan Xarici İşlər Naziri. 12 oktyabr 2022-ci il tarixində Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov MDB Xarici İşlər Nazirləri Şurasının Astana şəhərində keçirilən iclasında iştirak edib və belə bir fikirlə çıxış edib. Orada həmçinin regional və beynəlxalq gündəliyin aktual məsələləri üzrə konstruktiv fikir mübadiləsi də aparılıb. Belə buna görə də təşəkkürünü bildirib. Daha sonra əsas məlumat xəbərimiz olsun. Baxın, deməli metro stansiyalarının Bənövşəyi xəttində, yəni avtovağzal, Memar, Əcəmi və 8 noyabrda 23:30-da qatarların hərəkəti məhdudlaşdırılacaq. Bu barədə məlumatımız olsun. Bir də belə bir məlumat var burada, deyir, sorğu keçirilib insanlar arasında və insanların 52,6%-i tramvayın, 36% metrobusun və trolleybusun yenidən fəaliyyət göstərməsini arzulur. Yəqin ki, bu da şəhərdə olan tıxacılarla sıxlıqla əlaqədardır. Həm də bu, məncə ilə Bakıya da müəyyən qədər öz gözəlliyini qatar. Bir neçə öncə bunun biz müzakirəsini də görmüşdük. Daha sonra burada yazılıb. İlham Əliyev, Azərbaycan Respublikasının prezidenti, Pakistanın baş nazirini məlumatlandırıb. Bu barədə ki, Ermənistan tərəfindən siyasi iradə nümayiş olunarsa, tezliklə sülh müqaviləsi imzalana bilər. Əlbəttə ki, Azərbaycan bölgədə sülh tərəfdardır və daima da belə çıxışla həmişə önə çıxarıb bu çıxışı və Amerika Birləşmiş Ştatlarda səfirliyimizin xidməti avtomobilinə atəş açılıb və insidentlər göstərir ki, erməni radikallar istifadə etdikləri bədnam terror taktikasını geri qaytarırlar. Əlbəttə bu çox üzücü bir hadisədir və biz bu haqda da birazdan elə qonağımızla müzakirələr aparacaq və bu da Şərq qəzetində yazılanlar idi. Azərbaycan qəzetlərində nə yazılmışsa xülasə rubrikasında sizə çatdırdıq.